Azadlıq, istər acı olsun, istər şirin, yalnız odur məni döyüşdən döyüşə aparan. Bu sözləri hələ 7-ci əsrdə ərəb işğalçılarına qarşı vətənimizi qoruyan Babək söyləmişdi. Bu gündə Fars işğalı altında olan Güney Azərbaycanda minlərlə mübariz soydaşımız vaxtı ilə Babəkin dediyi kimi azadlığın acı və şirin olmasına baxmadan mübariz aparır, Güney Azərbaycanı Fars işğalından azad etmək üçün öz azadlıqlarından belə keçirlər. Bu sujetimizdə hazırda Güney Azərbaycanda həbsdə olan 8 belə qəhrəmanımız haqqında danışacağıq. Sujetimizdə söz açacağımız ilk qəhrəman Yürüş Mehrəlibəylidir. İranda nüfuzlu universitetlərdən sayılan Tərbiyyət-i Müdərris Universitetində iqtisad bölümündən məzun olan Yürüş Mehrəlibəyli 1391-ci ildə 4 yoldaşı ilə birlikdə İran qanunları çərçivəsində yeni Gəmux adlı siyasi təşkilat yaratmağa cəhd göstərdiyi üçün elə həmin ilin dey ayında rejimin qüvvələri tərəfindən 4 dostu ilə birlikdə tutuqlanaraq 9 il həbsə məhkum edildi. Culfa şəhərindən olan bu milli fəal tutuqlanaraq Təbriz zindanına gətirilir. Buna etiraz olaraq Yürüş Mehrəlibəyli 38 gün aclıq eyləmi keçirir və sonuçda öz şəhərinin zindanına köçürülməsinə nail olur. Zindanda Qar Çiçəkləri Sorğulama və Soruşturma adlı kitabını yazan milli fəal bu kitabda öz mübarizə yolunu, tutuqlanmalarını və rejimin məmurları tərəfindən məruz qaldığı işgəncələri qələmə alır. Hazırda 9 illik həbs cəzasının 4-cü ilini Təbriz zindanında çəkməkdə olan Yürüş Mehrəlibəylinin bu ilk məhkumluq həyatı deyil. Milli fəal bundan öncə də dəfələrlə Güney Azərbaycanda milli haqq və özgürlüyümüz üçün mübarizə apardığına görə İslam rejimi tərəfindən həbs və işgəncələrə məruz qalıb. Beynəlxalq Əhv Təşkilatı bir neçə dəfə bu milli fəalla bağlı İrana etiraz etsə də, rejim bu etirazlara məhəl qoymur. Lətif Həsəni eyni ilə Yürüş Mehrəlibəyli kimi eyni gündə və eyni suçdan tutuqlanaraq 9 il həbs cəzasını alanlar sırasındadır. Kərəz şəhərinin Qızılhəsar zindanında həbs həyatı yaşayan qəhrəmanımız Rəşd Universitetini bitirib, Bakı Dövlət Universitetində isə doktora təhsilinə yiyələnib. Tutuqlandığı gün Təbriz zindanına gətirilən doktor Həsəni Yürüş Mehrəlibəyli kimi 38 gün acılıq eyləmi keçirərək öz şəhərində zindana göndərilməsini tələb edib. Onun bu etirazından sonra rejim onu Kərəcin Qızılhəsar zindanına göndərdi. Hazırda Lətif Həsəni verilən 9 illik zindanının 4-cü ilini çəkməkdədir. Haqqında danışacağımız 3-cü qəhrəmanımız isə Hüseyn Əli Məhəmmədidir. Əslən Qaradağın Alvar bölgəsindən olan milli fəal Təbriz şəhərində böyüyüb. 33 yaşlı Hüseyn Əli Məhəmmədi ən son tutuqlanmasında 13 il həbsə məhkum edilib. Məhəmmədi 13 Aban 1392-ci ildə Təbrizdə, traktor takımının oyununda Taha Kermani ilə birlikdə İran bayrağını yandırmaqda ittiham edilərək tutuqlanıb. Ona qarşı Xamneyni təhqir etmək, pantürkizm və sistemə qarşı bölücülük etmək kimi ittihamlar irəli sürülüb. İlk 6 ay təkədamlı kamerada saxlanılan milli fəal müvəqqəti azadlığa çıxsa da, 6 aydan sonra yenidən tutuqlandı və hələ də Təbriz zindanında həbs cəzası çəkməkdədir. Yenidən həbs edildikdən sonra işgəncə altında ifadə verdiyini bildirən milli fəal məhkəməyə müraciət edir. Təcdid-i nəzər məhkəməsi milli fəalın işinə yenidən baxır və Hüseyn Əli Məhəmmədinin hökmü 13 ildən 10 ilə endirildi. Sonradan yenidən eyni məhkəmə bu milli fəalın hökmünü 3 ilə endirsə də, lakin hələ də heç bir rəsmi bilgi ala bilməyən milli fəal bəlirsiz bir şəkildə Təbriz zindanında həbs çəkir. Növbəti qəhrəmanımız isə Təbriz zindanında məhbus həyatı yaşayan milli fəal Rəsul Rəzəvidir. O, 1394-cü ilin dey ayında tutuqlanaraq bir illik həbsə məhkum edilib. Milli fəalın tutuqlanma səbəbi isə hər il ənənəvi olaraq qeyd edilən Qüds günü yürüşündə Doğu Türkistanda Çin zülmündən əziyyət çəkən soydaşlarımıza dəstək vermək və 18 Aban fitilə olaylarına qarşı eyləmlərdə iştirak etmək olub. Hazırda Təbriz zindanında həbsdə olan Rəsul Rəzəvi 11 gündür ki, acılıq eyləmi keçirir. Ailəsi ilə belə görüşməsinə izin verilməyən milli fəalın zindandan səs faili yayılıb. Acılıq eyləminə başladığı gün yazılan səs failində milli fəal
rejimin haqsızlıqlarına və ona qarşı qanunsuz hökmlərinə etiraz olaraq yenidən açlığa başladığını bəyan edir. Hazırda evin zindanında həbsdə olan Muğanlı milli fəal Siyamək Mirzəyi də qəhrəmanlarımız sırasındadır. 4 ay bundan öncə, tir ayının 24-də Muğan şəhərində iş yerində döyülərək tutuqlanıb Siyamək Mirzəyi. Heç bir səbəb göstərilmədən evin zindanına salınan milli fəaldan uzun müddət ailəsi xəbər ala bilməmişdi. Lakin sonradan milli fəal 30 saniyəlik xanımı ilə əlaqə saxlayaraq evin zindanında olduğunu bildirmişdi. Hələ də Siyamək Mirzəyinin ittihamı və nə zaman məhkəməyə çıxarılacağı bilinmir. Rejim milli fəalı səbəbsiz yerə evin zindanında həbsdə saxlamaqdadır. Bir sonraki qəhrəmanımız isə Murtaza Muradpurdur. 1388-ci il 1 Xordat tarixində Təbrizin Elgölü bölgəsində qardaşı Fərdin Muradpurla birlikdə Urmu gölünə görə keçirilən eyləmdə tutuqlanıb. 6 ay zindanda qalandan sonra mülki vəsiqi qarşılığında azadlığa buraxılır. 1394-cü il 28 Ordubeş tarixində Təbrizdəki iş yerində yenidən tutuqlanan milli fəalı 3 illik zindanını çəkmək üçün yenidən həbsə salırlar. Tutuqlanarkən rejimin məmurları tərəfindən vəhşicəsinə döyülən milli fəala qarşı bölücülük, pantürkizm kimi ittihamlar irəli sürülərək 3 il həbsə məhkum edilir. Hazırda Muradpur Təbriz zindanında həbs cəzasını çəkməkdədir. Nağı Əhmədiyi Azər haqqında danışacağımız milli fəallar sırasındadır. 1388-ci il 15 Fərvərdin tarixində Təbrizdə küçədə rejimin məmurları tərəfindən uğurlanaraq tutuqlanmışdı. Milli fəala 5 il zindan və 10 il Quzey Azərbaycana getməsinə qadağa qoyulub. Azərin ittihamı bölücü qüvvələrlə əməkdaşlıq etmək, Quzey Azərbaycana casusluq və nizama qarşı çıxmaq idi. Şəms Təbriz qəzetinin yazar qrupunun üzvü olan milli fəal tutuqlandıqdan sonra 146 gün təkədamlıq kamerada saxlanılıb. Daha sonra 150 milyon tümənlik vəsiqə qarşılığında müvəqqəti azadlığa çıxır. 1394-cü ilin Mehr ayının 3-də yenidən tutuqlanır və Təbriz zindanına göndərilir. Zindanda xəstələnən milli fəalı müalicə üçün xəstəxanaya gətirən məmurlar onun ayaqlarını qandallayırlar. Vəkil tutmaqdan belə məhrum edilən milli fəala zindanda insanlığa sığmayan işgəncələr verilir. Bu süjetimizdə haqqında söz edəcəyimiz sonuncu milli fəal isə Həbib Sasaniyandır. Bu milli fəal 26 Ordubeş tarixində 1395-ci ildə Ərdəbildə digər 5 milli fəalla birlikdə tutuqlanıb. 5 ay tutukluğundan keçməsinə baxmayaraq Sasaniyan hələ də məhkəməyə çıxarılmayıb. Sasaniyanın nədən tutuqlanması və nədə günahlandırılması bəlli deyil. Sasaniyan hazırda Təbriz zindanında saxlanılır. Bu milli fəala zindanda verilən işgəncələrin nəticəsində onun sağlıq durumunda ciddi sorunların olduğunu bildirir ailəsi. Buna baxmayaraq rejim onun müalicə olunmasına imkan vermir. 8 qəhrəmanımız haqqında hazırlayıb sizlərə sunduğumuz bu süjetimizi elə qəhrəmanlarımızdan birinin deyimi ilə sonlandırırıq. Yox, sən zənn etmə ki, azadlıq bir küçə sözüdür. O müqəddəs bir anadır, bir gün gələcək əldə sazıyla. O zil çalacaq, mən bəm anlayacam. Azadlıq bir intihardır, ölümdür, umuddur. Ürəyimizdəki arzular bir əzgidir. Ölməmişəm, yaşayıram mən. Umudlu günlərimi sayıram mən. Bütün zindanilərimizin azad olması diləyi ilə.